Salih Bey, İranın bugün dünyanın nüvə təhdidi, nüvə silahı əldə etməsiylə bağlı rıçağı aktual bir mövzuya çevrilib. Düzdür, bunu rəsmi Tehran dəfələrlə təksib etsə də, agentlik hər dəfə yeni-yeni bir rəqəmlər ortaya çıxarmış olur. Məsələ o yerə həddə çatıb ki, artıq Birləşmiş Ştatlar İsrail arasında imzalanan bu müqavilə müharibənin sanki qapıda olacağını deməyə əsas verir. Siz necə fikirləşirsiniz? Hadisələrin gedişatında artıq İsrail-İran qarşıdurmasını yaxın aylarda görə bilərikmi? Bu gedişat nəyə hesablanıb? Çox sağ olun. Əlbəttə ki, İranın bəybaşdan siz də vurguladığınız kimi İranın nüvə silahı təəssüf ki, qeyd edək, hazırda texniki cəhətdən problem yaşandığımız üçün keyfiyyətli formada təqdim edə bilmirik. Rejissorumuza xahiş edəcəm, yenidən bağlantıya cəhd etsinlər. Salih Bey, eşidirsinizmi? Mən eşidirəm sizi. Buyurun, təbii ki, texniki cəhətdən problemlər yaşanır, ona görə müdaxilə etməli oluram. Bəli, vurguladığınız kimi İranın hər hansı bir kütləvi qırğın silahına əl tapması hər kəsdən çox bizi təhdid edir, bölgəni təhdid edir və Azərbaycan mənə görə İsraildən daha əvvəl hədəf alınacaqdır. Əgər İran kütləvi qırğın və nüvə silahına əli çatırsa, ona görə bugün xəbərlərdə baxırdım, Amerikanın demək qəzetələrində, xəbər mərkəzlərində hamısı bunu vurguluyor ki, qurusunun dönüşünü bəkləyirlər. Yəni, qurusu ki, bugün orada nəzarət üçün gedibdir. İranın nüvə zənginləşdirməsi 90-a az qalır. Yəni, 84 oldu. Bu, haradasa dün baxsaq, Amerikanın qəzetələrində yenə də deyirlər ki, 12 gün qalır İranın nüvə, yəni bir dənə nüvə bombası düzətməsi üçün. Mənə görə aylar deyil, ondan tez müdaxilə olunacaqdır. Bəlkə də qurusunun dönüşündən sonra, yəni bunu daha kəsin demək olar, amma müdaxilə etməli. Çünki İsrail buna əsla izin verməyəcək. İran əgər nüvə silahına əl çatarsa, nüvə bombası düzəldərsə, təbii ki, birincisi Azərbaycan və İsrailin əleyhinə işlədiləcəkdir. Və ona görə də İsrail 3000 nöqtəni belirleyibdir. Özellikle de burada nüvə qərargahlarını, nüvə istehsal mərkəzlərini, onları yəqin ki, qısa zamanda vuracağına şahid olacaq. Ancaq bunların hamısı qurusunun oradan dönüşünə bağlıdır. Biz bunu daha əvvəllərdə də demişdik. Amerika Obama dönəmində də məktub yazdıq. Qeyri-fəs millətlər cibhəsinin tərəfindən və İstiqlal Partisinin tərəfindən ki, bu, İranın vədələrinə güvənmək olmaz. İran terörist bir dövlətdir, hər kəsə yalan deyil. Baxın, dünənləri Yəmənə göndərdiyi bir silah kargosunu İngiliz gəmiləri durdurub, İngiliz qüvvələri durdurubdur. Bu, terörünün məşğuldur, onun əlində nüvə silahı keçərsə, bu, dünyaya ciddi təhdiddir. Və mən belə güvən edirəm ki, İran da bunu, yəni silahlanmağa, siz nüvə S-400-ə işarə elədiniz, eləcə də SOHO-35-i də almağa planlayır. Çünki İranın hava qüvvəsi çox zəifdir və ona görə əgər S-35-ə və nüvə silahına əl taparsa, ciddi bir təhdidlə üz-üzəyik. Nə fəqət biz, bütün bölgə və dünya ciddi təhlükə ilə üz-üzədir deyə sözü sizə bulaq.